Nazirlər Kabineti işsiz şəxslərin özünə məşğulluğunun təşkili qaydasını təsbit edib. Qaydaya əsasən özünə məşğulluğun təşkili zamanı ünvanlı dövlət sosial yardım alan şəxslərə, əlilliyi olan şəxslərə, bir ildən artıq işsiz kimi qeydiyyatda olanlara, pensiya yaşına 2 ildən az qalmış şəxslərə, cəza çəkmə yerlərindən azad edilmiş işsiz şəxslərə üstünlük verilir. İşsizlikdən sığorta ödənişi alan işsiz şəxslər özünə məşğulluğa cəlb edilmirlər. Mülkiyyətində kənd təsərrüfatına yararlı torpaq payı olub, digər məşğulluğu olmayan iş axtaran şəxslər bir il müddət özünə məşğulluğa cəlb olunmuş işsiz şəxslərin ümumi sayının 50%-dən çox olmamaq şərti ilə bu qaydaya uyğun olaraq özünə məşğulluğa cəlb edilirlər. Bu qaydada istifadə olunan anlayışlar məşğulluq haqqında və işsizlikdən sığorta haqqında Azərbaycan Respublikasının qanunları ilə müəyyənləşdirilmiş mənaları ifadə edir. Həmçinin özünə məşğulluğun təşkili aşağıdakı mərhələlərdə həyata keçirilir. Özünə məşğulluğun təşkili ilə bağlı məsləhətlərin və məlumatların verilməsi, əmək bazarının təhlili əsasında iqtisadiyyatın sahələri üzrə özünə məşğulluq istiqamətinin seçilməsi və təşkilinə köməkliyin göstərilməsi. Əmək bazarının təhlili əsasında iqtisadiyyatın sahələri üzrə özünə məşğulluq istiqamətinin seçilməsinə və təşkilinə köməklik göstərilməsi. Özünə məşğulluğun təşkili üçün biznes planının hazırlanmasına köməklik göstərilməsi. Seçilmiş özünə məşğulluq istiqamətinin təşkili üçün işsiz şəxslərə natura şəklində material, avadanlıq və digər əmlakın 2 il müddətinə müqavilə əsasında verilməsi. Özünə məşğulluğa cəlb olunmuş şəxsin fəaliyyətinin 2 il müddətində dövrü monitorinqi. Qaydaya əsasən özünə məşğulluq təşkili Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Agentliyi tərəfindən Nazirliyin mərkəzləşdirilmiş elektron informasiya sisteminin məşğulluq ad sistemində işsiz kimi qeydə alınmış şəxsin müraciəti əsasında həyata keçirilir. Agentlik əmək bazarının təhlili əsasında hər il üçün özünə məşğulluğa cəlb ediləcək şəxslərin sayını və özünə məşğulluq istiqamətlərini müəyyən edir. Bu barədə məlumatları Nazirliyin rəsmi internet saytında yerləşdirir və onların mütəmadi yenilənməsini təmin edir. Özünə məşğulluğun maliyyələşdirilməsi işsizlikdən sığorta haqqında qanunda nəzərdə tutulmuş vəsaitlər, həmçinin qanunla qadağan edilməyən digər mənbələr hesabına həyata keçirilir. Agentlik işsiz kimi qeydiyyata alınmış şəxslərə özünə məşğulluq istiqamətinin seçilməsi və biznes planlarının hazırlanmasına yardım göstərilməsi məqsədilə təlimlər keçirir. Təlimlərin keçiriləcəyi yer və vaxt barədə məlumatlar Nazirliyin rəsmi internet saytında yerləşdirilir. Eyni zamanda özünə məşğulluğun təşkili ilə bağlı məsləhətlər və məlumatlar işsiz kimi qeydiyyata alınmış şəxslərin iş axtarışı və işlə təmin edilməsi imkanlarının müəyyən olması məqsədilə agentliyin yerli qurumları və ya dost mərkəzləri tərəfindən verilir. Qaydaya əsasən məsləhət və məlumatlar işsiz kimi qeydiyyata alınmış şəxslərə Nazirlər Kabinetinin 2017-ci il 29 dekabr 619 nömrəli qərarı ilə təsdiq edilmiş fərdi məşğulluq proqramının yerinə yetirilməsi qaydası və hesabatın formasına uyğun olaraq fərdi məşğulluq proqramının hazırlanması üçün aparılan məsləhət xidmətləri zamanı iş axtaran kimi qeydiyyata alınan zaman verilir. İşsiz şəxslər özünə məşğulluq istiqamətinin seçilməsi və özünə məşğulluğun təşkili məqsədi ilə təlimlərə cəlb olunurlar. İşsiz şəxs üçün özünə məşğulluq istiqaməti əmək bazarının təhlili əsasında iqtisadiyyatın ayrı-ayrı sahələri üzrə həmin şəxsin təhsili, peşəsi, məşğulluq tarixçəsi, habelə özünə məşğulluğun təşkili üçün şəraitin olub-olmaması nəzərə alınmaqla seçilir. Təlim özünə məşğulluq istiqamətinin seçilməsi və özünə məşğulluğun təşkili mövzuları ilə yanaşı işsiz şəxslər üçün biznes planının tərtib edilməsi, biznes planının həyata keçirilməsi mərhələləri, habelə sahibkarlığın əsasları mövzularından ibarət təlim proqramları üzrə keçirilir. Habelə seçdiyi özünə məşğulluq istiqamətində biznes planının hazırlanmasına köməklik göstərilir. İşsiz şəxsin özünə məşğulluğun təşkilinə hazırlıqlı olmasının qiymətləndirilməsi məqsədilə təlim bitdikdən sonra 5-3 günü müddətində işsiz şəxs hazırladığı biznes planı elektron kabinetinə yerləşdirməlidir. Qiymətləndirmə agentliyin yerli qurumlarının və ya mərkəzin müəyyən etdiyi vaxtda və yerdə biznes planların elektron kabinetə yerləşdirildiyi tarixdən 30 iş gün müddətində agentliyin 3 nəfərdən ibarət tərkibdə yaratdığı müvafiq yerli komissiyalar tərəfindən həyata keçirilir. Komissiyanın işinə özünə məşğulluq istiqamətləri üzrə işə götürənlərin nümayəndələri və ya müstəqil ekspertlər cəlb edilə bilər. Komissiya agentliyin yerli qurumunu və ya mərkəzi məlumatlandırmaqla aşağıdakı qərarlardan birini qəbul edir və 5 iş günü müddətində həmin qərarı işsiz şəxsin elektron kabinetində yerləşdirir, poçt ünvanına və SMS ilə mobil telefonuna göndərir. Özünə məşğulluğa cəlb edilir, özünə məşğulluğa başlamağa hazır deyildir, yenidən təlimlərdə iştirak hüququ var. İşsiz şəxsin bu qaydaya uyğun olaraq seçdiyi özünə məşğulluq istiqamətinin təşkili üçün ona dövlət satın almaları haqqında qanunda nəzərdə tutulmuş qaydada satın alınmaqla və daşınar əmlakın yüklülüyü haqqında qanuna əsasən daşınar əmlakın yüklülüyünün dövlət reyestrində qeydiyyata alınmaqla müqavilə əsasında natura şəklində material, avadanlıq və digər əmlak verilir. Özünə məşğulluğa cəlb olunmuş şəxslə agentliyin yerli qurumları və ya mərkəz arasında 2 il müddətinə müqavilə imzalanır. Əmlak barədə bütün məlumatlar, o cümlədən həmin əmlakın növünə, dəyərinə, keyfiyyətinə və kəmiyyətinə, mənşəyinə, avadanlıqların
əmlakların texniki göstəricilərinə dair məlumatlar, habelə həmin əmlakın foto və video görüntüləri, təhvil təslim aktları müqaviləyə əlavə edilir. Müqavilə imzalandıqdan sonra ən gec 10 iş günü müddətində müqavilədə nəzərdə tutulmuş əmlak təhvil təslim aktı əsasında özünə məşğulluğa cəlb olmuş şəxsə verilir. Əmlakın verilməsi barədə müqavilə bağlanıldıqdan sonra 5 iş günü müddətində özünə məşğulluğa cəlb olunmuş şəxs seçilmiş özünə məşğulluq istiqamətinə uyğun olaraq ailə kəndli təsərrüfatı kimi uçota durmalı və ya fərdi sahibkar kimi qeydiyyatdan keçməli və bu barədə məlumatı elektron kabinetində yerləşdirməlidir. Özünə məşğulluğa cəlb olunmuş şəxs yaşayış yerini və ya ona verilmiş əmlakdan istifadə yerini dəyişdikdə bu barədə məlumatı 10 iş günü müddətində elektron kabinetində yerləşdirməlidir. Seçilmiş özünə məşğulluq istiqamətinin təşkili üçün əmlak verilənədək özünə məşğulluğa cəlb olunmuş şəxsin məşğul şəxs olduğu aşkar edildikdə ona əmlakın verilməsinin və özünə məşğulluğuna kömək göstərilməsinin dayandırılması haqqında 5 iş günü müddətində agentliyin yerli qurumu və ya mərkəz tərəfindən qərar qəbul edilir. Onun elektron kabinetində yerləşdirilir, poçt ünvanına və SMS-lə mobil telefonuna göndərilir. Agentliyin yerli qurumları və ya mərkəz tərəfindən 2 il müddətində özünə məşğulluğa cəlb olunmuş şəxsin fəaliyyətinin monitorinqi aparılır və müqavilə müddətinin sonuna həmin şəxsin fəaliyyəti təqdim edilmiş biznes plana uyğun olduqda özünə məşğulluğun təşkili üçün verilmiş əmlak təhvil təslim aktı əsasında özünə məşğulluğa cəlb olunmuş şəxsin mülkiyyətinə verilir. Özünə məşğulluğa cəlb olunmuş şəxsin fəaliyyətinin monitorinqi ildə ən azı 2 dəfə foto və ya video çəkilişdən istifadə etməklə aparılır. Monitorinq zamanı özünə məşğulluğa cəlb olunmuş şəxsin ona verilmiş əmlakdan təyinatı üzrə istifadə etmədiyi və ya həmin əmlakı qəsdən ziyan vurduğu aşkar edildikdə həmin şəxs vurulmuş ziyanın əvəzini mülki məcəlləsinə uyğun olaraq agentliyin hesabına köçürməlidir. Monitorinq zamanı özünə məşğulluğa cəlb olunmuş şəxsin ona verilmiş əmlakdan 1 il müddətində üzürlü səbəb olmadan istifadə etmədiyi aşkar edildikdə özünə məşğulluğa cəlb olunmuş şəxs həmin əmlakı agentliyə qaytarmalı və yaxud onun dəyərinə əmlak qaytarılan vaxt müəyyən edilmiş bazar qiymətinə uyğun olaraq agentliyin hesabına köçürməlidir. Agentliyin yerli qurumları və ya mərkəz tərəfindən özünə məşğulluğa cəlb olunmuş şəxsin iştirakı ilə əmlakın qaytarıldığı gündən çoxu bir ay əvvəl eyni əmlak üçün Dövlət Statistika Komitəsinin dərc etdiyi qiymətlərə əsasən müəyyənləşdirilir. Özünə məşğulluğa cəlb olunmuş şəxsə verilmiş əmlak geri alındıqda və bu əmlakın digər özünə məşğulluğa cəlb olunmuş şəxsə verilməsi mümkün olmadıqda həmin əmlak Nazirlər Kabinetinin 2019-cu il 6 avqust tarixli 343 nömrəli qərarı ilə təsdiq edilmiş özünə məşğulluğa cəlb olunmuş şəxsdən geri alınmış əmlakın açıq hərracda satılması qaydasına uyğun olaraq açıq hərraclaran keçirilməsi vasitəsilə İqtisadiyyat Nazirliyi tərəfindən satılır.